Əziz tədbir iştirakçıları, möhtərəm qonaqlar, xüsusilə bura cəm olan bizim dəyərli şəhidlərimizin dəyərli əmanətləri, şəhid anaları, şəhid ataları, qazilərimiz və hər kim ki bu gözəl iş üçün təşəbbüs göstərib, şəhidimizin xatirəsinin əbədiləşməsi üçün bulaq inşa edib. Hər birinizi salamlayırıq. Allah hər birinizdən razı olsun ki, belə bir məclisdə iştirak edirsiniz. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. İstər 20 yanvar olsun, istər aprel döyüşləri olsun, istər 9 iyul hadisələri olsun, istər 2-ci Qarabağ müharibəsi olsun, istər 16 noyabr hadisəsi olsun, istər sonuncu helikopter qəzası zamanı şəhid olanlarımız olsun, istər məzarı olmayan, itkin olan, bugünə qədər hələ bir xəbər olmayan şəhidlərimiz olsun. Bu torpaq üçün hər kim ki canını fəda eləyib, bütün şəhidlərə salam olsun. Allah hamısının ruhunu şad eləsin inşallah. Şəhidlərimizin xatirəsi üçün sizdən bir dəqiqəlik qalxıb sükutla yad eləməyinizi xahiş edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin inşallah. Nurlan İlqar oğlu Məmişov 2000-ci il 29 avqust ayında Mingəçevir şəhərində anadan olub. Ailə bir müddət Rusiyada yaşayıb. 2007-ci ildə belə Rusiyada 1-ci məktəbə daxil olub. 2018-ci ildə Mingəçevir şəhərində 14 saylı məktəbi bitirib. Yəni yenidən qayıdıblar Mingəçevirə və burada məktəbi bitirib. Həmin ilin oktyabrında həqiqi hərbi xidmətə yollanıb. Ağcabədidə, sonra Füzuli yaxınlığında Əbdürrəhmanlı zirvəsində xidmət göstərib. 2020-ci ilin aprel ayında xidməti vəzifəsini sona çatdırıb və evinə qayıdıb. Lakin 2020-ci il sentyabr ayında könüllər sırasına qoşulub və 44 günlük müharibədə erməni təcavüzünün qarşısını almaq üçün müxtəlif istiqamətlərdə döyüşüb. Talışkəndin azad edilməsində, Tərtər, Ağdərə, Suqovşan yaxınlığında gedən döyüşlərdə iştirak edib və qəhrəmanlıq göstərib. 5 ermənini məhv edib, 1 ermənini tərk silah edərək zərərsizləşdirib. 2020-ci il oktyabr ayının 9-unda Suqovşanın azad edilməsi uğrunda gedən döyüşlər zamanı şəhid olub və Mingəçevir Şəhidlər Xiyabanında öz qardaşlarının yanında dəfn olunub. Allahdan şəhidimizin ruhun şad eləməsini istəyirik və bura cəm olan şəhid analarının hər birindən onların da övladlarının ruhun şad olmasını diləyirik. Bilirsiniz ki, ən uca, ən gözəl zirvə şəhidlik zirvəsidir ki, Allah mütəal peyğəmbərlik məqamından sonra ki, peyğəmbərlər seçilmiş dərəcədədirlər, onlardan sonra şəhidləri vurğuluyor və ən müqəddəs zirvəyə insan öz əməli ilə çatır, şəhidlik zirvəsinə ucalır. Burada dəyərli şəhid analarımız iştirak edir. Əgər adətən biz bulağın açılışını əvvələ salırıq, mən istəyirəm ki, analara söz verək. Şəhid anaları, şəhid ataları, kimlər əgər çıxış eləmək istəyirsə, öz ürək sözlərini qeyd eləmək istəyirsə, inşallah buyursun. Orxan, yaxınlaşdır kim istəsə analar. Sevinc ana, Flor ana, digərləri. Ayın, ana, ana.
Yatlan olsun. Bugünlerim biz yığılmaqda məqsədimiz Nurlan alamızın bulaq açılışına gəlmişik. Biz 3000'den artıq şəhidimiz var bizim. Azərbaycanın 53 şəhidi var Mingəçevirimizin. Nurlan bizim körpə, gənc balalarımızdandır. O da hamı kimi müharibəyə yollandı, vətən dardadır deyib, sinəsini irəli verib müharibəyə getdi. Mən Abdullayev Nurlanın anasıyam, şəhid anasıyam. Biz analar hamımız o körpə balalarımızdan fəxr edirik. Belə fəxr edirik ki, onlar bizim qürurumuzdur, onlar bizim fəxrimizdir. Bu bulağın açılışında kimin əməyi varsa, hamısına təşəkkür edirik. Biz yaralı analar, ürəyi dağlı analar, bu günlərin Nurlanın mamasına dayaq, bir bacı kimi onun arxasındayıq. Bizim çətin günümüzdə, bizim ən belə, nətər deyim, ürəyimizin yaralı vaxtında bir yerə yığan o balalardır. O körpə balalar, bir-birinə qardaş olan balalar. Biz analı bir-birimizi tanımırdıq. Onların sayəsində, o şəhidlərimizin sayəsində biz indi hamımız bir-birimizə əzizik, canıq, bacılarıq. İnanın ki, öz doğumu bacılarımız yaddan çıxıb. Biz hansı ananı görəndə elə bil ki, sevincimizdən uçmağa qanadımız olur. Çünki o yaralı, o körpə, nurlu balaların analarıdır, o analar. Ürəklərində arzuları, gözlərində muradları qaldı o balaların. Onlar gənc oğlanlar idi. Bizim gənc nəslimiz idi. Yaşasaydılar çox şeylər görərdilər. Qismət bugünkü gün belə idi. Əgər vətən dardadsa, hər bir oğul bayrağını yuxarı qaldırıb vətənin keşiyində durmalıdır. Allah onların ruhunu şad eləsin. Məkanları cənnət olsun. Analara da səbir diləyək. Başqa bir sözüm yox. İlk öncə hamınızı salamlayıram. Allah hamınıza sağlıcan versin. Mən İbrahim oğlu Elmar, Nərman oğlunun anasıyam. Qumru qızım, canım ciyərim mənim. Sən evdə qəhrəman böyüdürmüşsən, amma sən onu hiss eləməmişsən, bilməmişsən. Sənin oğlun qəhrəmandır, mənim bacım. Sən başını dik tut. Allah bütün şəhid analarına səbir versin, ay oğlum. Qəbirləri nurla olsun bütün şəhidlərim. Mən heç kəs seçmirəm. Bütün şəhidlərim. Məqamları üzrə olsun. Onlar cənnətdədirlər. Onlar yüksək mərtəbədirlər. Mərtəbədədirlər. Allah hamımıza dözüm versin, sağlamlıq versin bizə. Bizə heç kəsə mühtəc qoymasın. Sağ olun. Digər anaları bir-bir kim istəyəcək? Arxada eləşən anaları. Sakin olun. Heç nə deməsəniz, balalarınızın adını çəkin. Kemal'i han, danıştığını Kemal'i. Evden danıştığını. Hanım hanım. Deriz ay ben. Şehidimiz Eldar'ın anası da buradadır. İl dönümü yakınlaşır. Aynı 14 il dönümüdür. Hanım salamlayıram. Nurlan balamızın yeri cennet olsun, meqamurcu olsun. Allah Cumrana'ya səbir versin. Bu işdə kimin əməyi varsa ona təşəkkür edirik. Elə şəhidləri yad eləyən, xatirələrini əl tutan bu gənclərin Allah canını sağ eləsin. Amin. Mən Eldar Həsənin anasıyam. Şəhid ataları üçün atalardan kim istəsə çıxış eləsin. Mən də Osmanov Ərzman atasıyam. Bura toplanan hər bir kəs salamlayıram. Mənim ki, Nurlanın atanasına, bacı qardaşına Allahdan uzun ömür can sağlığı diləyirəm. Onun sayəsində bütün şəhid analarına, şəhid atalarına uzun ömür can sağlığı diləyirəm. Allah bütün şəhidlərin qəbrini nurla doldursun. Yerin cənnət gələsin. Valideynlərin də canı sağ eləsin ki, onları heç vaxt yaddan çıxarmasın. Allah'ın size rahmet yaptı. Amin.
Ben Nurman Dayısıyam. Buraya yaşayan bütün şehit ailelerine minnettarım. O cümleden bütün şehitlerimize Allah hamısına rahmet eylesin. Benim iki tane şehidim olup bizler. Bir Nurlan'ım, bir de öz oğlum şehit olur. Ona göre borç verdim ki sözünü diyeyim. Bütün buraya gelen anaları da baş yerim kabaklarında sağ olsunlar. Allah hamısından razı olsun. Bu buranı, bu abilerini düzeltenler de Allah da onları sağ olasın ki şehidimizin ruhunu uzaylediler. Yani tanıttılar ki mesela. Sağ olsun. Allah bütün şehitlerimize rahmet eylesin. Mekanlardaki şehitlerimizin cennette, Allah azizlerini inşallah cennette kavuştursun. Allah səbrizi versin aziz şehit anaları, şehit ataları. Vaxt yetişdi, biz istəyirik ki şehidimizin adına inşa edilən bulağın açılışını eləyək. Bu bulaq üçün təşəbbüs göstərən aziz kardeşlerimize, Ruslan kardeşimize, Rauf kardeşimize, Rüstem kardeşimize, Həmzə dayıyə dediniz. Təşəkkür edirik. Həqiqətən savaf bir işdir, gözəl bir işdir. Kim gəlib o bulaqdan su içəcəksə, şəhidlərimiz özlərindən sonra da yenə də savaflarını davam elətdirirlər. Yəni, hər kim ki o sudan içəcək, rəhmət oxuyacaq, şəhidlərimiz də yad olunacaq. Yəni, əvvəlki illərdə də biz şəhid bulaqlarının təşkilatçılığını eləmişik. İndi bəzi nöqsanlar ola bilər, onu da qüsurları əff eləyərsiniz. Mən şəhidimizin atası İlqar əmini dəvət edirəm, anası Qumra ananı, adlarını çəkdiyim qardaşları ki, bulağın inşasında əziyyətləri var. Onlar gəlsinlər inşallah. Əvvəl bir neçə kəlmə inşallah. Qumra ana, bir iki kəlmə isə olsa. Bir iki kəlmə deyin inşallah, çıxış edeyim. Yine hoş geldiniz, defa getirmişsiniz. Nurlan'a biz kulak açmak, yani hele bir niyetimiz, söhbətimiz yok idi. Dostları, Nurlan'ı isteyenler, yani şehitlerin hatırasını aziz tutan insanlar ve de Nurlan'ı tanıyan, Nurlan'ı isteyen, Nurlan'ı çok isteyen insanlardı bunlar. Nurlan'ın dostlarıdır. Nurlan'ın hemşe dostları öz yaşları olmuyor. Yaşlar da olur, balazalar da olur. Nurlan'ın belki en büyük dostu bak budur, intiqam dağıdı. Hemen bulağı inşa edilen uşağı, ailenin uşaqlarıdır, intiqamdır. Birinde adını unuttum, Yusif'dir. He. Nurlan'ın dostları hem bulardır, hem onun atası Ruslan'dır. Bu formada da tartışlar olur. Hem de onun birden belə de dostları olur. Mesela Almazbaşı kimi, hemen yaş, bizim kimi yaşlı insanlarla da dostluq eləyə bilirdi Nurlan. Ona görə də bu günlərim yanı gəlib adını çəkib, sağ olsunlar, Allah köməyiniz olsun, Allah balalarını saxlasın, Allah xeyirlərini göstərsin inşallah. Kimsə gəlib işlə deməsə belə, açıb bulağın suyla səndə o da bir rəhmətdir. Bir də uzatmayayım, həmişə deyirəm, yenə də deyirəm ki, mənim 3 şəhidim var, 3000 şəhidim var, amma 3 də şəhidim var, biri Nurlandır bilirsiniz. Biri qəhrəmandır, Nurlan sinif yoldaşı, özündən 3 gün sonra gələn. Bir də öz doğma qardaşımın balasıdır, Qoşqar. Zero Qoşqar Müşüqoğlu. Allah səbir versin. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Amin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme xfir lil müminin vel müminat vel muslimin vel muslimat el ahyai minhum vel anvat tabi beynana ve beynahum bil xayrat. İnneke mucibu d-davat, inneke ala kulli şeyin qadir ve bil-fatiha. Allah'a emanet olun. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Kulhu ve Allah'a emanet olun. Lem yelid ve ram. Şəhid anaları yaxınlaşın da Sevinc ana, İmma ana, digərlər də xanım ana. Gəlin, aman zaman.
keçəndə deyir Allah rəhmət eləsin. Özünə məhsul deyir, adam deyir. Allah razı olsun. Sakıbet ana yakınlaşın. Ana yakınlaşın da. Biz o sarı ya, onlar gelenler. Gene tünlüyor. Biz ana yakınlaşın. Şeylerinler hiç çıkış edemedi. Hacı Rauf yakınlaşın. Bir de çeker mi çıkış edemedi şu an? Bir de çeker mi çıkış edemedi şu an? Gel gel çıkış edemedi. Babalarına sabır versin. Güzel bir megamladılar. Allah bizlere de kısmet eylesin inşallah. Vallahi ne diyeyim. Allah rəhmət eləsin. Biz qonşular belə məsləhətə gəldik ki, bu bulağı açaq inşallah. Mənim şo nurların ruhu şad olsun. Onun atasının, anasının ruhu şad olsun. Biz qonşular Allah hamısını canı sağ olsun. Burada biz de qonşu az yaşayır. Amma 4-5 dənə qonşu var. Birliyimiz var. Sağ olsun. Bak bizim bu iki dənə ustalarımızın köməyi sayəsində biz bu bulağı hər şey çatdırdıq. Gör nə gözəl insanlar. Tabii bir minnət alınır, nətər alınır. Hava qoşumuz olsun. Biz de bunu koruyacağız. Biz de bunu koruyacağız buradan. Bir gözümüz kimi, köpeğimiz kimi. Sağ olun, çok sağ olun. Hava kuşumuz. Borcumuz da. Sağ olun. Sağ olun. Biz de çalışarak. Biz de böyle yüreğe yumuşak idi ki. Ona göre de bakan dostlar da hiladır. Mesela şu uzaktan geldim. Gör şorası. Mama, ben bu videoda şorası. Gör şorası. Halbuki istedik onu şorası atasın. Yardım eləmək istəyirəm. Allah rəhmət olsun. Qazilərimiz inşallah yaxınlaşsınlar. Əziz döyüşçülərimiz, qazilərimiz.